Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günlər sizlərə Park Yasamal layihəsindən 2 otaq studiya mənzili sizlərə təqdim edirəm. Dəyərli izləyicilər, nəzərinizə çatdırmaq istəyirəm ki, 16 mərtəbəli binanın 11-ci mərtəbəsi 2 otaq studiya mənzilimiz satışa çıxdı. Ümumi ərazisi 4 hektar ərazisi olan 2 mərtəbəli avtomobil parkingi 24 saatlıq mühafizə xidmətdə vardır. İndi isə keçid edək mənzilimizə. Dəyərli izləyicilər, bax gördüyünüz bu mənzilimizin 2 otaq studiyasıdır. İndi isə keçid edək mənzilimizin həyətinə baxışını təqdim edək. Binada qaz, su, işıq daimidir, sənəd, kupça çıxarış, ipotekası olan şəxslər rahatlıqla mənzili əldə edə bilərlər. Bax gördüyünüz bura mənzilimizin mətbəx hissəsinin yeridir. İndi isə keçid edək mənzilimizin xol hissəsinə. Mənzilimizin xol hissəsi, mənzilimizin sanitar qovşağı. Bax gördüyünüz bu otaq mənzilimizin yataq otağıdır. Yataq otağının eyvana çıxış da vardır. Kombi sistemi qaz sayğacı quraşdırılmışdır. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, növbəti videolarda görüşənə qədər.